Avropa Komissiyasının prezidenti 2 il önce Bakı'ya gelip bu sənədi bizimle imzaladı. Çünkü onlara bizim gazımız lazım idi. Ve bu ise geosiyasi vəziyyətin değişmesiyle alakalıdır idi. Onlar bizden yardım istediler. Ve biz dedik, olar. Onda, eğer bizim yardımımıza ihtiyaç olarsa, biz bu yardımımızı göstereceğiz. Ve böyle olan halda biz Avropaya kömək edəcəyik, enerji təhlükəsinin təmin edilməsində yardım edəcəyik. Və 2 il öncə bu sənəd imzalandıqdan sonra Avropada olan ölkələrin bizim qazımız alan sayı cəmi 2 ölkə idi. İndi isə 8 ölkədir. Yəni 10 ölkədən 8-i hansı ki bizim qazımızı alır, onlar Avropa ölkələridir. Avropa Komissiyası həmçinin bizdən xahiş edib ki, biz qaz təchizatını həcmini 2 dəfə artıraq. 2027-ci ilə qədər bu planlar həyata keçsin. Və bu da əslində Avropa Komissiyasının prezidenti və mənim tərəfindən imzalanmış, 2 il öncə imzalanmış, Bakıda imzalanmış sənədə uyğundur. Əfsuslar olsun ki, ikili standartlar digər ölkələrə dərslər vermək, müzahirələri söyləmək və burada məhz ikiyüzlülük, riyakarlıq bəzi siyasətçilərdə və dövlətlərin nəzarətində olan qəhetlərdə, yalan xəbərlərdə, bəzi qərb ölkələrdə müşahidə olunur. Və mənim sonuncu mesajım o dairələrdir ki, onlar artıq demək olar ki, 2 ildir ki, boykotu təşviq edirlər. Onlar bütün əllərində olan alətlərdən istifadə edirlər ki, boykot kampaniyası Bakıdakı COP29-a gəldikdə həyata keçirilsin. Onlara pis xəbərim var. Bizim 72 min qeydiyyata alınmış iştirakçımız var. O da 169 ölkədən gəlmiş nümayəndələrdir. Onların sırasında 80 prezidentlər, vice-prezidentlər və baş nazirlər var. Beləliklə, dünya Bakıya toplaşıb və bütün dünyaya biz deyirik ki, Azərbaycana xoş gəlmişsiniz. Sağ olun.